dəyirmançı və kral. Almaniya kralı yaşlılıqlara qərq olan bir kətdən keçirmiş. Çayın qırağında dəyirmanın olduğu bir yer onun xoşuna gəlir. O, əyanlarına əmr edir ki, bu dəyirmanın yerində onun üçün saray tikdirsinlər. Ertəsi gün kralın əyanları dəyirmana gəlirlər. Onlar dəyirmanın qapısını döyüb dəyirmançını səsleyirlər. Qapını qoca bir kişi açıb deyir: Buyurun. Sizə nə lazımdır? Bizi kral göndərdi. O buranı çox bəyənib. Bu yeri alıb dəyirmanın yerində saray tikdirmək istəyir. Deyin görək buranı neçəyə satarsınız? Dəyirmançı çaşbaş halda deyir: Bağışlayın, Amma mən dəyirmanı satmaq istəmirəm. Kralın adamları nə qədər çalışsalar da, qocanı fikrindən döndərə bilmirlər. Onlar kör peşman geri qayıdıb, baş verənləri krala danışıırlar. Bu işə xeyli təəccüblənən kral həmin qoca dəyirmançını saraya çağırtdırır. Dəyirmançı gəlib kralın qarşısında dayanır. Kral dəyirmançıya deyir: Ey qoça, mən sənin dəyirmanını almaq istəyirəm. Dey görüm qiyməti nə qədərdir? Qoçu sakitcə cavab verir. Bağışlayın kral. Dəyirmana gələn adamlara da dedim. Mən dəyirmanımı satmaq niyyətində deyiləm. Dəyirmanı məndən əvvəl atam istədirdi. Ona da atasından qalib. Mən öləndən sonra da Dəyirmanda övladlarım işləyəcəklər. Siz Almaniyanın kralısınız. Ölkənin harasında istəsəniz, orada da saray tikdirə bilərsiz. Bundan hiddətlənən kral ayağa qalxıb deyir: Unutma ki, bu ölkədə bir kral var. O da mənəm. İstədiyini də əylətdirə bilərəm. Dəyirmançı əhvalını pul sumadan cavab verir: Siz də unutmayın ki, Berlində də məhkəmələr var. Heç kim, hətta bir kral belə ədalətdən üstün deyil. Qoça dəyirmançının bu sözləri krala çox təsir etdi. O, dəyirmana toxunmur. Sarayını dəyirmanın yanında inşa etdirib, bu müdrik dəyirmançı ilə danışır.